Azərbaycan Respublikası Mədəniyyət Naziri Anar Kərimov COVID-19'a yoluxub. Bu barədə Mədəniyyət Nazirliyi məlumat yayıb. Bugün Azərbaycanda COVID-19'a 2075 nəfər yoluxub, 2480 nəfər isə sağalıb, 32 nəfər isə vəfat edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Agentliyinin 20 saylı Ərazi Məşğulluq Mərkəzinin direktoru Qoşqar Həsənov vəfat edib. O, bugün koronavirus infeksiyasından dünyasını dəyişib.